Mənim çox sağ olun, dəyərli dostlar, hörmətli qonaqlarımız. Çoxlarına biraz başqa cürə gələr ki, bunların məqsədi, məramı nədir? Çoxları bizim təşkilat haqqında 4 ildir, hərəsi öz düşüncəsinin qədərində fikirlər söyləyir. Ancaq islahatlar getdikcə, islahatlar dərinləşdikcə, bir çox dollar gözünü tutmuş, rüşvətxor, vətən dövlət anlamından uzaq insanların bəsirətləri açılır. Çünki çoxlu sayda sərəncamlar, fərmanlar, tapşırıqlar, göstərişlər oldu. Ancaq bütün bunların çoxu cənab prezidenti narahat etdi ki, bu tapşırıqlar niyə yerlərdə gecikdirilir? Hansı qüvvələr var ki, ölkədə sağlam vətəndaş cəmiyyətinin qurulmasına mane olur? Hansı qüvvələr var ki, ölkəmizin bu möhtəşəm nailiyyətlərinə kölgə salır? Rasim müəllim. Salam, hörmətli media elçiləri, Rasim müəllim. Mən burada üst tuturam cənab prezidentə, baş prokurorlar, daxili işlər nazirlərinə, məhkəmə şurasına, hamısına üst tuturam. Mən 2015-ci ildən mənim oğlumun hüquqları tapdanıb, iş başında xəsarət alıb, Ammedia sürətli internet kabel şirkətində səbəb olub. Bizə dedi ki, şikayət eləməyin, xəstə mənim xəstəmdir, mən özüm gətirmişəm xəstəni bura. Biz də şikayət eləmədik, bir ay xəstəyə elə belə cüzi həkimlərə kömək elədilər, sonra baxmadılar. Bir vaxt duyuq düşdük ki, xəstənin əmrində siliblər, hər şeyin ləvq ediblər. Biz işi verdik prokurorluğa, məhkəməyə, bir ay bizi süründürdülər, bir aydan sonra bizi çağırdılar baş prokurorluqdan, Əziz Seydov cənabları məni çağırdırdı xəstəxanadan, məni qəbul elədi, dedi, ana, mən ona deyəndəki vəziyyətdir, dedi ki, bəs bu vəziyyətdədir oğlum, dedi ki, şirkət dolusa nara oturma, şirkətlə özüm danışacağım, hər şey həll eləyəcəm. Bunlar dedi ki, uşağın əmri bərpa olunsun, dəyən ziyanı ödənilsin, xəstəni götürsün, hara lazımdır, ora. Xəstəni apardılar, götürdülər, xəstəxana komadaydı. Hətta orada iş getdi məhkəməyə, məhkəmədə Rəşad Mustafayev cənabları 3 ay məhkəmənin vaxtını uzatdı. Şirkət söz verdi ki, xəstəni götürəm xaricə, əmrin bərpa eləyirəm notariusun əliyinə. 3 ay məhkəmə uzanandan sonra məhkəmədə axır qərara gəldilər. 2 il icbari şirkətin direktorinə iş kəsdilər, 20% devlətin xeyrinə pul tutdular, güya ki, xəstəni xaricə götürdülər. Heç bir şey eləmədilər. Biz oradan çıxanda bizi götürdülər. Xəstə üçün heç nə kəsilmədi. Salam, hörmətli media işçiləri. İctimai Koalisiya sədri Qasım mən. Bizə bu şəraiti yaratdırdığı görə sizə təlim minnətdarını bildiririk. Biz Xaçınazorun Şıxlar kəndində yaşayırıq və 1996-cı ildə olan dərimiz Heydər Əliyev cənabları tərəfindən Azərbaycan Respublikasında torpaq islahatı haqqında aparılan sərəncama əsasən dövlətimiz tərəfindən bizə verilmiş pay torpaqların dövlət aktlarına əsasən 4 qardaş, 4 ailə, 19 nəfər ailə üzvləri olmaqla dövlət aktlarına əsasən pay torpaqlarına təyin olunub. Kənd təsərrüfat təyinatlı pay torpaqları bizə verilmişdir. Və əmlak məsələsi dövlət komitəsi tərəfindən, daşınmaz əmlak reyestri idarəsi tərəfindən həmin dövlət aktlarına əsasən rəsmiləşdirilib. Reyestri idarəsinin çıxarışları rəsmiləşdirilmişdir. Lakin bunlara baxmayaraq, əlimizdə hüquq sənədlərinin olmağına baxmayaraq, mən Mustafayev Sədəsinə Ziyadxanoğlu ailə üzvlərində birlikdə bizə verilmiş 1 hektar qırpış pay torpağımızın və birinci qrup əlil qardaşı Mustafa və onun ailə üzvlərinə verilmiş 1 hektar 58 sot pay torpağımızın yuxarı baş hissəsindən, şimali qərb hissəsindən, yəni 43 sotunu keçmiş MTN işçisi, hal-hazırda Bakı Ağırlıq Cinayətlər Məhkəməsi hakimi işləyən Novruz Al-Kərimoğlu Kərimoğlu qayını və Balcının qayını.
Bazının qayının adı Cəfər Məzahir Mayıloğlu və qayını Məmməd Nafi Əlioğlu tərəfindən qanunsuz olaraq mülkiyyətimiz zəbt olunduğundan mülkiyyətimizdən tam istifadə edə bilmirik. Mən öz mülkiyyətimə qardaşım Mustafa Kərimov Zəhsanoğlunun pay torpağına, ona verilmiş kənd torpağının pay torpağına keçməklə suvarma işlərimi və sahəmə girib çıxmağımı təmin edirəm. Və 18 ildən artıqdır ki, Azərbaycan Respublikasında bizim məmurlar tərəfindən, yəni mən prezidentimizdən, dövlətimizdən çox razıyam, islahatlar aparır, vətəndaşların qayğısına qalır və bizə də dövlət haqlarını əsasən pay torpağı verir, əvəzsiz ki, biz bundan istifadə edək və ailəmizi dolandıraq. 18 ildən artıqdır ki, biz Novruz Kərimov kimi bir məmurun və onun əhatə dairəsində olan insanların bizə qarşı etdiyi zülmlərdən biz əziyyət çəkirik. Mən öz mülkiyyətimdən bir mülkiyyətçiliyimi istifadə edə bilmirəm. Yəni, kənd təsərrüfatı təyinatlı pay torpağında Cəfərov Məzahir, Qanunsov, Qurxuşsov torpağının içində özünə ev inşa etdirib, kənd təsərrüfatı təyinatlı pay torpağının içində. Siz üç qardaş hansı cəzaları almışsınız bu torpağınızda? Mən indi o işə gəldim. 2005-ci ildə Mustafa Telman qardaşım Zəhsanoğlu öz pay torpağından Cəfərov Malik Mayloğlu'ndan qanunsuz çıxarılmış məhkəmə qətnaməsi icra etmədiyinə görə Azərbaycan Cinayət Məcəlləsinin 306.1 maddəsi ilə il yarım həbsdən cəzalandırılmışdır. Bu həbs olunub bir yarım sonra. Ondan sonra, baxın, belə bir çərçivələri məhkəmə qətnamələrində əsas tutaraq bu çərçivələri çəkən mən bütün Yəni siz demək istəyirsiniz ki, dövlətin verdiyi aktda baxmırlar. Baxmırlar. Bax bu şey dövlət əsas götürürlər. Hansısa bürokratik məmurun bir dənə akt kağızı ilə məhkəmə qərarı çıxardılar. Bəli, bəli. Yaratmışdır. Mənim burada səsləndirəcəyim problemlər şəxsi deyil. Əsasən xalqımızı maraqlandıran, onların daha çox əks etdirən problemlərdir. Mən Lənkəran rayon sakini Əzizli Fərid Ceyhunoğlu, 26 yaşım var. Lənkəran şəhər orta təhsil məktəbini bitirmişəm. Məktəbin orta təhsilini bitirdikdən sonra Dövlət Səhiyyə Xidmətinin Akademiyasına daxil olmuşam 2011-ci ildə. 2015-ci ildə Dövlət Səhiyyə Xidmətinin Akademiyasını bitirdikdən sonra və 2015-ci ilin sentyabr ayında xidmətimə davam etmək üçün leytenant rütbəsində zabit kimi Dövlət Səhiyyə Xidmətinin Zaqatala Sərhəd dəstəsində yerləşən hərbi hissəsində təyinatımı almışam. Xidmətin başladığım müddətdə Bir il müddətində xidmətimi nizamnamələrimizdən, sərhəd qoşunlarının nizamnaməsindən irəli gələn tələblərə uyğun olaraq xidmətimi təşkil etməyə çalışmışam. Və çox əsaslar olsun ki, 2016-cı ilin sentyabr ayında zastavamıza yeni təyin olunan zastav rəisi, sentyabr ayının 22-sində yeni təyin olunan zastav rəisi baş leytenant Kərimli Osman zastavamıza əsgərlərə qarşı etdiyi zorakılıqlara görə, zastavanın ərazisində baş vermiş qanunsuzluqlara görə göz yumduğu üçün mən bu barədə Dövlət Səhiyyə Xidmətinin rəhbərliyinə müraciətimi bildirmişəm və buna bağlı olaraq Dövlət Səhiyyə Xidmətinin rəhbərliyi məni günahkar bilərək... Hərbi hissələrin adlarını çəkmə ki, gəlbi siyasi iş olsun. En sayıda. Nömrələrimi bildirmirəm. Yerləşdiyi yerlərimi bildirirəm burada. Aydındır. Və xidmət müddətində zastava rəisinin, yəni əsgərlərə qarşı törətdiyi bu qanun səmələrə görə mən Zaqatala rayon hərbi prokuroruna müraciət etmişəm. Və prokurorluqda mənimdə olan qərarı əsasən orada bildirib ki, zastav rəisi 40 gün müddətində zastav rəisi xidmətində orada xidmət edir və bu 40 gün ərzində zastav rəisi 10 günündə məzuniyyətində olub və xidmətin müddətində 30 gün müddətində xidmətdə olub. Və bu zastav rəisi 30 gün xidmət müddətində 27 halda əsgərlərə təyin olunmuş 8 saatlı gündəlik xidmət yükünü deyil, 8 saat deyil, onlara 12 saat, 13 saat xidmət yükü təyin etmişdir. Və nəzərə almaq lazım ki, 2016-cı ilin noyabr ayında qış mövsümünü təsadüf edir və havaların soyuq getməsi, Zaqatala rayonun ərazisi dağlıq rejimdə yerləşməsi, havaların orada daha çox sərt şəkildə soyuqların keçməsi, bir əsgərin 12 saat, 13 saat xidmətdə qalması və meşəli ərazidə qalması bu nə deməkdir? Bu fiziki işgəncə deyil, bu nə deməkdir? Bu əgər əsgər 13 saat xidmətdə qalırsa, Və bu xidmətdən gəldisə, bunun gündəli 24 saat ərzində 13 saat xidmətidir və bunun şəxsi tələbat vaxtı var, istirahat vaxtı var, yuxu vaxtı var, bunun hərbi məşqələri var və bunlara bu zastav rəisi nə vaxt ayırır? Bunu araşdırmaq lazımdır. Nəyə görə Zaqatalanın hərbi prokuroru bu zabitə bəraət qazandırıb? Bunu mənə aydınlığı gətirə bilməm və bunlarla dəfələrlə rəhbərliyə bu barədə müraciət etmişəm.